Salam, hər vaxtınız xeyirli olsun. Maşallah, çöldə çox gözəl hava var. Allah Taala xətadan, bəladan uzaq eləsin. Bu biraz pozitiv olun. Necə deyərlər? Kədərli notlarla səhərinizi açmayın. İnşallah Allahın köməkliyi ilə xəstəliyə də qalib gələcək, övladlarımız da sağlam olacaq, ailəmiz də, sevdiklərimiz də inşallah. Piroşki hazırlayıram. Maşallah, maşallah. Piroşkimin xəmirinə baxın. Piroşki hazırlayıram. Bu kartoşkasıdır, bolluca soğanla, kərəyağı ilə. Bu da ətimdir. Belə deyək də, mən sizə bir şey deyim, amma mənə gülməyin. Məncə, necə deyim, Evdar xanım, Fərasətli xanım bilməlidir ki, çalışmalıdır ki, nədənsə nəyisə hazırlasın. Bu iş cigərdir. Deməli, cigəri mən hazırlamışdım, soğanla qovurmuşdum, kartoşkasız qovurma kimi. Dönənləri yedilər. Bugün isə onu blenderdan keçirtdim. İndi isə ondan piroşka hazırlayacağım. Məncə yaxşı fikirdir, yaxşı ideyadır. Dünənləri qovurmasın, yiyiblər. Bugün də blenderdan keçirmişəm. Nə fərqi var ki, piroşka hazırlayacağım, xəmirin içərisinə yerləşdirəcəm. Olacaq çox dadlı və ləzzətli piroşki. Hazırlayım, nəticəni bölüşəcəm inşallah. Kündələri tuturam. Yəni, ehtiyac yoxdur əlavə yağa zada əl vurmağa. Baxın, belə kündələri tutdum. Qoyuram kündələnir. Una batırıram əlimi. Çox una da ehtiyac yoxdur. Çünki sonra pişəndə un yanır və pis olur. Belə. Ya, həddindən artıq da kündələmək lazım deyil. Elə beləcə qalacaq özü kovrikin üzərində qəşəng köpəcək. Sonra içliyi qoyacağım. Bu xəmir haqqında sizə deyim. Xəmirin tərkibində nə var? Deməli, sonra videoya baxırsınız, dəfələrlə dönə-dönə yazırsınız. Xahiş edirəm, videoları diqqətlə izləyin. İzləyin ki, sonra hər yazının o başında da, bu başında da yazmayın ki, video izləmirsiniz diqqətlə. Yazırsınız ki, xəmirə nə qatmışsınız, xəmirdə nə var? Siz diqqətlə izləyin, mən deyəcəm xəmirdə nə var. 2 kilo undur. 2 xörək qaşığı qatıqdır. 1 stakan xrustal stakanla bitki yağıdır. 2 stakan ilıq sudur. 2 xörək qaşığı dolu yox, orta mayadır. 2 xörək qaşığı şəkər tozudur. 2 dənə də yumurtadır. Vəssalam. Qəşəng yumuşaq, baxın görün nə gözəl. Düzdür, biraz ələ yapışan xəmirdə, amma olsun. Nəyə görə? Çünki elə piroşkin xəmiri belə olsa daha yaxşıdır, nəinki quru. Deməli, kündələrim gəldi artıq. Heç də yəni əli nəyəsə batırmaq eləmək lazım deyil. Yağa, nə bilim, una, elə sadəcə heç yaymağa da ehtiyac yoxdur. Əlinizdə belə tutaraq içliyi qoyursunuz. Əmin olun, ağzı açılmır. Qətiyyən ağzı açılmır. Çox gözəl alınır. Ha, belə. İfsio, qalır. Necə deyim, özü üçün biraz kündəsi bir də gəlir. Sonra isə bişirirəm. YouTube səhifəmə abunə olun. Videolarımı bəyənin. Videolarımdan bəhrələnin. Mənə bu lazım deyil. Mən bunları onsuz da bilirəm. Yəni, bilməyən, xahiş edən xanımlar üçün hazırlayıram. Mən demirəm, xanımlarımız bilmirlər. Bilən, bacaran xanımlarımız çoxdur. Amma insan qəbir evinə qədər öyrənir zaten. Ona görə də öyrənmək çox gözəldir.